Əziz müştərilər, deməli, yeni gələn məhsulları sizlərlə paylaşıram. Hal-hazırda göstərdiyim bu şlyapa ilə çantası dəsti. Qiyməti isə 16 manat 50 qəpikdir və rəng çeşidləri müxtəlifdir. Belə krem rəngi var, çəhrayı rəngi, açıq yaşıl və tünd göy rənglərində seçimləriniz olacaq. Burada isə hər bir modeli ayrı-ayrılıqda sizlərə çəkib göstərmək istəyirəm. Bu həsir çantalar çox maraqlıdır. Əsl yaz, yay fəsilləri üçün uyğundur. Qiyməti münasib, keyfiyyəti isə çox əladır. Bir digər çanta modellərimiz isə belədir. Bunlar toxunma materialdadır və qalın iplərlə toxunub. Həmçinin üzərində belə bir fiqurlar var və modellərin digər belə farklı çeşidi də mövcuddur. Rəng seçimləri isə qara və krem rəngindədir. Bir də mağazaya yeni gələn məhsullar bu şlyapalardır. Bəylər üçün, xanımlar üçün və oğlan, qız uşaqları üçün mövcuddur. Yeni gələn modellərin hamısını sizlərə göstərirəm. Bunların üzərində də qiymət